Sumqayıtda 41 yaşlı qadın qətli yetirilib. APA-nın yerli bürosunun məlumatına görə hadisə Novxanı bağları adlanan ərazidə qeydə alınıb. 1981-ci il təvəllüdlü İskəndərova İlahə Nurəddin qızı 13 bıçaq zərbəsi ilə qətli yetirilib. Qətli törətməkdə şübhəli bilinən həyat yoldaşı saxlanılıb. Meyit müayinə olunmaq üçün aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılıb. Məlumata görə tərəflər boşanma ilə bağlı məhkəmədə iddia qaldırmışdı.